İngiliz dili öyrənərkən daxili və xarici motivasiya faktorları. Yoldaşlar, artıq uzun müddətdir ki, mən ingilis dilinin tədrisi sahəsində çalışıram. Buna qədər mən düşünürəm ki, ən azı 1000-ə yaxın tələbələr işləmişəm. Və mənim gördüyüm əsas məsələ bundan ibarətdir ki, bugünləri bizim gənclərin ingilis dili prosesinə başlayıb da əksər zamanlarda yarımçıq qoymasının əsas səbəbi yetərsiz psixoloji hazırlıqdır. Baxın, biz o qədər bu günləri metoda, dərsliyə, kurs, müəllim anlayışlarına önəm veririk ki, bəzən özümüzü kifayət qədər tanımadan hər hansısa bir bacarığa yiyələnmək istəyirik. Biz düşünürük ki, kimsə ingilis dilini qəşəng danışırsa, biz də elə ola bilərik. Əslində bu doğrudur, sən də elə ola bilərsən. Amma sənin araşdırmadığın bir nöqtə var. Səlis şəkildə bu cür ingiliscəni danışan o gördüyün şəxs, bunu hansı vasitələrlə edir? O tədris prosesi ərzində doğrudan mı bütün işlər onun istədiyi şəkildə gedirdi? Olubmu ki, onun həyatında bir çətinlik olub, prosesi yarımçıq bıraxmaq istəyib, yorulub, bezib, iyrənib? Biz bunları soruşmuruq. Biz həmişə nəticəyə baxırıq və daha, belə deyim, qəribəsi ondan ibarətdir ki, biz onun bir neçə ilə aldığı nəticəni bir neçə gün eləmək istəyirik. Yəqin ki, bunu işlərsiniz. 3 aya səlis ingilis dilində danışmaq, 50 günə ingilis dili kursu. Amma yoldaşlar, siz özünüz də bilirsiniz ki, bunlar əslində sadəcə vədlərdir. Amma özünüz də bilmədən o vədlərə uyursun. Nəyə görə? Gəlin, mən sizə izah edim. Gəlin, mən sizi özünüzlə üzbəyiz qoyun. Baxın, yoldaşlar, mən beynin işləmə prinsipindən çox danışmışam. İstər Orxan Əsanov, istər MyMetri səhifəsində. Bizim insan beyni 3 hissədən ibarət. Belə primitivdir də deyirəm ki, hamı başa düşsün. Bizim primitiv adlandırdığımız sadə beyin, buna ədəbiyyatlarda bəzən animal brain də deyirlər, yəni heyvan beyni. Yəni, onun əsas işi bizi bu dünyada sağ-salamat qorumaqdır. O inkişafa maraqlı deyil. Onun işi yemək, içmək və sağ qalmaqdır. Bizim orta beynimiz dediyimiz limbik sistem, yəni emosiyalara cavabdeh olan beynimiz, bax, bizim hisslərimizlə məşğuldur. Müxtəlif hadisələr zamanı hansı hissləri, hansı emosiyaları rekord edirsə, o şəkildə də sonra bizə xatırladır. Əgər haradasa sən qorxmusansa, o hadisəni daima sənin yadına salır və s. Və nəhayət bizim ön beynimiz, tibb dilində desək, neokorteks adlandırdığımız, rasional, analitik beynimiz, hə, bax, bu inkişafa maraqlıdır. Bu həqiqətləri bilir. Daha doğrusu, kifayət qədər işlətsən, o səni irəli aparacaq. Amma təəssüflər olsun ki, bir varlıq olaraq bizim neokorteksimiz digər beynlərə nisbətdə çox zəifdir. O anlamda ki, onu yalnız biz işlədərək gücləndirə bilərik. İndi baxın dostlar, insan instinktiv həmçinin bir varlıq olduğuna görə, hər hansısa bir işi görəndə onu tez görmək istəyir. Ağrısız, əziyyətsiz, enerji xərcləmədən. Düzdürmü? Ola bilər ki, bəzi işlərdə bu işə yarayır. İnsanlar intuisiyalarına güvənirlər, daxili səslərinə, iç səslərinə güvənirlər və s. Lakin yoldaşlar, biz bunu ümumiləşdirə bilmərik. Bu günləri ingilis dili, ümumiyyətlə istənilən intellektual bacarıqların əldə edilməsi bu emosional və primitiv beyinlə mümkün deyil. Burada neokorteks işləməlidir. Yəni, sən əziyyət çəkməlisən, sən çalışmalısan, sən özünü geliştirməlisən. Və inkişaf xərclədiyimiz zamanla mütənasib olmalıdır. Yəni, nə qədər çox vaxt sərf edirəmsə, bir o qədər də çox inkişaf edirəm. Bunu dəfələrlə demişəm. İnsanın, hər bir insanın öz ana dilini öyrənmə mərhələlərini görə bilərsiniz. Özünüz də görmürsünüzsə, ailənizdə böyüyən uşaqlarda görə bilərsiniz. Onlardan hansı biri 3, 4, 5, 6 yaşdan öncə səlis Azərbaycan dilində, Yapon dilində, Ərəb dilində, İngilis dilində danışır? Heç biri. Amma məsələ bundan ibarət, yoldaşlar. Biz, dediyim kimi, bəzi bu komersial, əslində komersial olmasında heç bir problem yoxdur, amma aşırı marketing reklamlarının qurbanı oluruq. Biz öz daxili motivasiya depomuzu qurmaq əvəzinə bütün məsuliyyətimizi qarşıdakı kurs insanlara yükləyirik. Heç nə eləməyim, mənə öyrət. Ev tapşırıq olmasın, ingilis də öyrənim. Çətin olmasın, ingilis də öyrənim. Uzun vaxt olmasın, 40 gün olsun, 50 gün olsun, ingilis də öyrənim. Və təbii ki, bu günləri bir kapitalizmdə yaşadığımıza görə dil mərkəzləri də sizin ehtiyaclara uyğun dırnaq içərisində sizə məhsul hazırlayıb təqdim edirlər. Amma nə olsun, nəticə nədir? Heç bir şey. Amma biz uzun vədə üçün işləməyə hazır olmaq üçün, dediyim kimi, xarici motivasiya faktorları gəldi gedər deyə yollaşlar. Mən bir dəfə danışaram, həvəs alarsınız. Bir dəfə bilgi etsə baxarsınız, biznes qurmaq istəyirsiniz. Amma səhər duranda axı köhnə kimliyiniz qayıdır.
siz həmin insansınız. Onun için birinci biz daxilimizi araşdırmalıyıq. Biz bir insan kimi başa düşməliyik ki, bütün bu günləri dəyərli nəticələr zamanla olub. Biz bugün araşdırmalı ki, ümumiyyətlə motivasiya nədir? Biz ümumiyyətlə araşdırmalı ki, iradə gücü konsepti nədir? Nə vaxt işə yarayır? Qısaca deyim ki, motivasiya bir enerjidir. Motivasiya olanda hamı işləyir. Amma motivasiya olmayanda bizim köməyimizə nə çatmalıdır? Bütün məşhurların həyatına baxsanız, onların bir aksioma kimi dediği bir cümle var. Uğura gedən yolda 5% motivasiya, 95% iradə gücü. Buyurun, iradə gücü nədir? İradə gücünün tərifini verirəm sizə dostlar. Nə düşünməyindən və necə hiss etməyindən asılı olmayaraq başladığın işi bitirmək. İngilis dilində burada istisna deyil. Başlayacaqsınız, bir aydan sonra motivasiyanız yerlərdə olacaq. Amma siz motivasiyaya burada güvərə bilmərsiniz, o köpüktür. Siz məqsədlərinizi yanınıza salmalısınız. Mən ingilis dilini niyə öyrənirəm? O məqsədlər səni aldıracaq ayağa. Və sən istəməyə işləyəndə, bax onun özü böyük bir məktəb və dərsdir. Keçəcəksən o periodu. Amma növbəti aylarda eyni hissləri yaşayanda artıq sənin davranışın əvvəlki kimi qoy qaç olmayacaq. Çətinliyə rəğbən üstünə get olacaq. Və sən bunu bir neçə dəfə təkrarlayanda dostlar, artıq bu sənin üçün adiləşəcək. Və sən bu prosesi sevəcəksən. Və bir gün çatacaqsan ingilis dilini öyrənəcəksən. Amma bununla da bitmir. Bonus odur ki, yaxşı xəbər odur ki, gələcəkdə əldə etmək istədiyin istənilən bacarıqda artıq sən bu mindset dediyimiz zehniyyətin sahibi olacaqsın. Və bir nöqtədən sonra dostlar, görəcəksən ki, insanlar şikayətlənir, sən isə yox. Və insanları dinləyəndə deyəcəksən, bax, mən də bir zamanlar o tora düşmüşdüm. Və insanlar səni uğurlu bir şəxsiyyət kimi görəndə sən belə cavab verəcəksən. Əslində, uğurlu olmaq çətin deyil. Sadəcə bunu dərk etmək lazımdır. Ona görə də dostlar, bu günləri gözümüzü yumub, kim nə dedi, inandım, getdim kursa sistemi ilə çalış. Birinci, psixologiyamızı düzəldək. Birinci, daxili motivasiya depomuzu quraq ki, ondan sonra xaricdən bizə nə desələr də o bizə toxunmamalıdır. Əksi halda, yoldaşlar, belə bir cümlə var. Əgər sən beynini kontrol etmirsənsə, beynin səni kontrol edəcək. Hər birinizə uğurlar.